Sağlam Radio 93 FM dinləyiciləri, hər vaxtınız xeyir və yeni həftədən hər birinizi salamlayıram. Bugün qarşıdakı bir saat ərzində mən Günay Xəlil və Ceyhun Rızaev sizinlə olacaq. Salam Ceyhun, xoş gəlmisən. Salam Günay, xoş gördük. Mən də hamını salamlayıram. Çox vaxt itirmədən Azərbaycan milli komandasının, elə gündəmdə olan milli komandamız barədə mövzumuza, verilişimizə, həsr etdiyimiz verilişimizə elə start veririk. Azərbaycan milli komandası bugün dünya çempionatının seçmə mərhələsi çərçivəsində Ukrayna ilə üz-üzə gələcək. Saat 22:45-də bu qarşılaşma baş tutacaq. Lakin 3 gün əvvəl Fransaya qarşı, elə Fransada, Parisdə qarşılaşma baş tutdu. Həmin görüşdən milli komandamız 0-3 hesablı məğlubiyyətlə ayrıldı. Azərbaycan Fransaya qarşı necə bir mübarizə apardı Ceyhun? Yaxşı mübarizə apardı. Yəni bacardığımızı ortaya qoyduq. Futbolçular meydanda canlarını qoydular. Necə oynanmalıydıq, elə də oynadıq. Onlara sıx oynadıq müdafiədə. Onlara boş zona verməməyə çalışırdıq. Yeganə burada mənfi məqam o idi ki, biz hücuma çıxa bilmirdik. Yəni əks hücum eləyə bilmirdik. Heç eləyə bilmirdik. Onun çərçivə zərbəmiz yoxdur. Qapıya deyəsən bir zərbəmiz var da, statistikam o deyir. Belə müdafiə mən deyərdim ki, çox yaxşıdır. Təşkilatlanmış müdafiə idi, ancaq futbolda tək müdafiədən ibarət deyil. Biraz əks hücumda 1-2-3 effektiv əks hücum eləyə bilsəydik, yəni qol da vura bilərdik, amma təəssüf ki, dağıtmağa çalışırdıq, amma yaradıcılıq sıfır idi, hətta mənfi. Statistikalar da bunu deyir, bəli. Və sosial şəbəkələrdə 3-0 hesablı məğlubiyyətdən sonra həm sevinənlər oldu, həm də sevinənləri qınayanlar oldu. 3-0-lıq məğlubiyyət Fransaya milli komandamız adına nə deməkdir? Məğlubiyyətə necə sevinəsən ki? Sadəcə mübarizə apardıq. Yəni futbolda Fransa ilə Azərbaycanın arasında yerlə göy qədər fərq var. Çox ciddi səviyyə fərqi var, kəskin səviyyə fərqi var. Sadəcə burada nə idi? 30 il bundan qabaq, 1995-ci ildə Azərbaycan OSR-də, səfərdə Fransaya 0-10 hesabı ilə məğlub olmuşdu və 30 illik bir travma var Fransadan. Azərbaycan tarixindəki ən böyük, ən iri hesablı rüsvayçı məğlubiyyəti 0-10. Bu travma, yəni travma ilə belə deyim, böyüyən bir nəsilik futbolda deyirəm. O baxımdan istənilən kiçik hesablı məğlubiyyət, belə deyim, insanlar bəlkə sevinənlər buna görə sevinirlər, amma məğlubiyyətdir. Və Fransa ilə heç-heçə eləmək üçün və ya qələbə qazanmaq üçün nə eləmək lazım idi? Çünki yenə sosial şəbəkələrdə ümid edənlər də var idi ki, maçdan əvvəl Azərbaycan milli komandası möcüzə yarada bilər. Ümid edirdilər ki, inanırdılar ki, yığma komandamız qələbə qazanacaq hətta. Yəni bunun 2000-liyi necə yaranır insanlar? Onun 2000-liyinin heç olmasa 1% mən də istəyərdim. Azərbaycan Fransaya qarşı heç eləməsi üçün Fransa meydana 10 nəfər yox, 9 nəfərlə çıxmalıdır. Yəni bizdə 2 nəfər artıq olmalıdır ki, meydanda. 11-ə 9 oynayıb, yəni biz onların heç eləyək ya da qalib gələ bilək. Yəni başqa variant yox. Yəni Fransa 90 dəqiqə 10 nəfərlə oynasın, 1 nəfər azlıqda oynasınlar. Biz yenə onların heç eləmərik. Çox kosmik futbolçular var, başqa səviyyədə, leveldə olan futbolçular. Yaxşı, bu milli komandamızla, eyni heyətlə Fransaya necəsə qalib gəlmək olardı? Yox, mümkün deyil. Yəni bu reallıq da elə. Sən Mbappé necə saxlaya bilərsən? O oynayırsan orada, danışırsan ki, bunu bir nəfər qarşılayanda digərdə sığortaya gəlmədi. Amma adam yenə gəlir, heç nədən qol vəziyyəti yaradır, qol vurur. Həmin qarşılaşmada milli komandamız adına oyunun ən yaxşısının kimin olduğunu deyərdin? Əsasən 3 futbolçu ağlına gəlir. Buyur. Belə deyim də, kim ki yaxşı mübarizə aparıb, meydanda canını qoyub, onlar ən yaxşı. Yəni mənim düşüncəmə görə istisnasız bir nömrə Bəhlul Mustafazadə idi. Şahrudin də yaxşı idi və Xaybulayev çox yaxşı mübarizə apardı. Bəhlul, mən ayrıca bir xətt çəkmək istəyirəm. Bəhlul meydanda canını qoydu. Bəhlul özünü zərbənin qarşısına atırdı, topa siper eləyirdi. Beton kimi, divar kimi idi. Yəni inanılmaz bir şeydir. Sən Bəhlulun oyunu bilsən mən nəyi xatırladır? Çox sevdiyim filmlərdən biridir Babək filmi. Orada filmin ən təsirli səhnələrindən biri o əzrəklə buğday oturub yeyib içirlər. Səhlin İbn Sumbat adamlar buna qonaqlıq verirlər və deyirlər ki, təslim ol, keç xəlifə tərəfə, adamları da qırmışıq, Babəkin yerin bizə dedə. Əzrək bilir ki, öləcək orada. Belə son dəfə ətdən yeyir, belə qaldırır, badəni qədəhi başına çəkir, bilir ki, öləcək, durur mübarizə aparır. Bilir amma öləcək. Bəhlul da, yəni bizim futbolçular da bilirdilər ki, məğlub olacaq. Amma
mübarizə apardılar, canlarını qoydular meydana. Babək demişkən, milli dəstənin simvolu da əslində loqosunda Babək var. UEFA, FIFA daha doğrusu icazə verməyib milli dəstə azarkeş qrupuna həmin o banneri stadiona daxil etməyə və azarkeşlər oyundan əvvəl dəqiqələr, bir saatlar qalmış əlləri ilə milli dəstə banneri hazırlayırdılar, çəkirdilər ki, orada nümayiş elətdirək. Yəni UEFA nümayəndəsi yəqin ki, qərarı olub. Bu nəyə əsasən? Yəni nə var ki o banerdə? O baner nə bilim, bəlkə ona izah olunmayıb ki, yəni bunun mənası nədir? Azarkeş qrupu deyir ki, paylaşım edib ki, 10 ildir ki, biz Azarkeş qrupu fəaliyyətini davam etdirir və heç bir problem yaşamayıblar. Dün Avropa müxtəlif stadionlarına bu banerlə giriblər. Nə var ki orada? Azərbaycan qəhrəmanlarından biri Babəkin Babək təsvir olunub, əlində qılıncı. Nə var ki orada? Yəni niyə o sırf o elə bir UEFA nümayəndəsi belə deyim də, onun qərarı olub baneri içəri buraxmamaq. Fransa-Azərbaycan qarşılaşmasına yenidən qayıdacaq. Oyunda ən yadda qalan epizodlar sənə görə hansılar oldu? Yadda qalan deyəndə ki, elə yadda qalan hər şey mənfi mənada. Yəni fransızlar 90 dəqiqə yəni gəldilər qapımıza da heç dayanmadılar. Yadda qalan Mbappe düzdür, qolunu vurdu, amma Mbappe özünü oynayırdı. Mbappe istəyirdi Olivier Giroud'un rekorduna. Yenə də Bəhlul Mustafazadə olacaq, neçə dəfə zərbəsi. Mbappe hardan gəldi qapıya vurdu. Mbappe yəni bilirdi ki, onsuz da Fransa-Azərbaycan olacaq. Öz statistikasını yaxşılaşdırmağa çalışırdı. İstəyirdi ki, hələ 4-5 qol vurub Giroud'un rekordunu təzələsin. Fransa tarixinin ən yaxşı bombardiri olsun. Yeri gəlmişkən Kylian Mbappe və Elvin Bədəlov arasında da bir söhbət keçmişdi. Elvin Bədəlov bir epizodda ona bir sözlər pıçıldadı və həmin ondan bir neçə dəqiqə sonra elə Kylian Mbappe də meydanı tərk eləmiş oldu. Forma istəməyib orada görəsən. Elvin denir ki, oyundan sonra mən forma alıram. Oyundan sonra açıqlamasında yox demədi. Sadəcə Elvin Bədəlov Qafqaz Infoya açıqlamasında bildirdi ki, bəs Kylian Mbappeyə bunu demişəm ki, əvəz etmək istə, sən də dincəl, sən də rahat ol. Yaxşı deyib. Yumor hissi var Elvində. Azərbaycan milli komandasının adını çəkdiyin ən yaxşı oyunçulardan biri elə məhz Abdullah Xaybullayev oldu və bu futbolçunu Ayxan Abbasov milli komandaya gətirdi və bir uzun müddətdir ki, heç U21 milli komandamıza da dəvət almamışdı. Daha öncələr formasını geyinmişdi 21 yaşlıların. Burada bir sualdan maraqlanır. Necə olub ki, Fernando Santos həmin futbolçunu görə bilməyib? Necə olub ki, Ayxan Abbasov bu futbolçunu kəşf edib gətirdi yığma komandaya? Yox, Fernando Santos Xaybullayevi görüb əlbəttə ki, yəni Xaybullayev neçə ildir Azərbaycanda oynayır. Heç öz klubunda Sabahda əsas heyət oyunçusu deyil. Sadəcə Ayxan Abbasovun futbol fəlsəfəsində, meydanda oynatmaq istədiyi futbolda Xaybullayev kimi oyunçuya ehtiyac var. Çünki Ayxan Abbasov dağıdıcı futbol həvəskardır. Ayxan Abbasov xoşlayır ki, o mübarizə aparan futbolçular meydanda olsun, sona qədər oynayasan, ayağı çəkməyəsən, əksinə top rəqibi onu həmişə bəzən onun ayağına da zərbə indirəsən qorxutmaq üçün. Xaybullayev də bu tip futbolçudur və Xaybullayevin əsas özəlliyi odur ki, top almaq qabiliyyəti çox yaxşıdır. Ceyhun, sən bilirdinmi ki, Abdullah Xaybullayev və Şahrüddin Məhəmmədəliyevin bir ortaq cəhəti var, iki ortaq cəhəti var, Dağıstanlılar. Digər biri isə hər ikisinin də eyni komandadan ayrılmalarıdır. Anji klubundan gedir. Abdullah Xaybullayev həm Anji klubunun yetirməsi olub. Şahrüddin Məhəmmədəliyevə gəlincə, düzdür, Torpedo komandasında daha öncələr çıxış edib gəncliyində, lakin Anji klubunda 18 yaşında, o da o komandada çıxış edib. Elə Xaybullayev də 18 yaşında məhz bu komandada, Mahaçqala təmsilçisində çıxış edib və bundan sonra Azərbaycana üst tutub Sabah klubuna gəlib. Şahrüddinə gəlincə, o Anji klubundan Şahtaq Qusara gəlmişdi. Birinci liqaya gəlmişdi. Şahrüddin peşəkar futbolu Azərbaycanda başlayıb birinci liqada Şahtaq Qusar komandasında. Yenə də Ayxan Abbasovun bu seçimi həqiqətən maraqlıdır. Çünki Xaybullayev Sabah klubundan əlavə bir Gürcüstan komandasında, Samtrediya komandasında icarəyə əsasında çıxış eləmişdi. Və orada da əsas heyət üzvü idi. Bütün oyunlar oynamışdı Samtrediya. Sabaha qayıdışından sonra da sənin də az öncə qeyd elədiyin kimi bu qədər də əsas heyət oyuncusu deyildi. Məsələn, Bakıda Ukraynaya qarşı oyunda da oyundan bir gün əvvəl onu çağırdı. Dedi ki, yığ əşyalarını, çantanı götür gəl milliyə, məşqsiz filansız, yəni əsas heyətdə buraxdı. Çünki Ayxan Abbasovun sistemində o 5-4-1-də mütləq ortadakı iki nəfərdən biri belə dağıdıcı olmalı. Yəni Eminlə, məsələn, Xaybullayev yanaşı oynayırlardı. Emin yaradıcıdır, Xaybullayev dağıdıcıdır.
24 yaşı var özdə. Hər futbolçu ilk dəfə dəvət aldığı, həm də əsas milli komandadan, hətta 5-0 hesabı ilə məğlub olmuş komandadan gəlib belə bir mübarizə ortaya qoymazdı. Ceyhun, reklam fasiləmiz olacaq, sonra musiqi fasiləmiz olacaq, daha sonra efirə qayıdacaq. Sağlam Radio 93 FM-də Offside qaldığı yerdən davam edir. Adelin ifasında Niyə məni sevirsən dinlədik. Azərbaycan milli komandasını da sevənlər çoxdur. Ayxan Abbasovun gəlişindən sonra sosial şəbəkələrdə az öncə də qeyd etdiyim kimi Fransa ilə oyunda qələbəyə ümid edənlər vardı. Hətta artıq hesablayırlar ki, biz neçə qələbədən sonra, neçə heç-heçədən sonra və ya məğlubiyyətdən sonra dünya çempionatı adına play-offa çıxa bilərik. Bunu belə hesablayanlar var. Bu barədə qarşıdakı dəqiqələrdə danışacaq və günün əsas oyununa gəlib çıxırıq. Bugün saat 22:45-də Azərbaycan Polşada Ukrayna ilə üz-üzə gələcək. İlk qarşılaşmada Bakıda 1-1 hesablı heç-heçə qeydə alınmışdı. Lakin bu dəfə səfərdə oynayırıq və 3 gün öncə Fransaya qarşı bütün demək olar ki, gücümüzü səfərbər etmişdik. Bugünkü qarşılaşmada Ceyhun, Azərbaycan milli komandası nəyə nail ola bilər? Bakıdakı oyundan fərqli bir oyun olacaq. Bakıda birincisi burada meydan amili var idi. Meydança yaxşı deyildi Bakıda. Və Ukraynalılar da bunu hər dəfə qeyd edirlər və haqlıdırlar. Çünki yaradıcı futbol oynayan komandaya yaxşı meydan lazımdır. Bax, bəzən deyirlər futbolda meydan pisdirsə hər iki tərəf üçün eyni şərtdir. Xeyr, hər iki tərəf üçün eyni şərt deyil. Meydan yaxşı olmayan da, qazon yaxşı olmayan da, otun vəziyyəti. Bu güclü komandanın əleyhinə işləyir. Əksinə zəif müdafiə meyilli komandanın xeyrinədir. O baxımdan bilmirəm, Polşada yəqin ki, Krakovda məni başa düşürəm ki, yaxşı bir meydançı olacaq, qazon olacaq və bizim işimiz çətindir orada. Yenə oturacaq 11 nəfərlə müdafiədə, yenə zonalar bağlayacaq, yenə imkan verməyəcəyinəm, Sudakov gəlsin oradan, qol vursun, digəri buradan, soldan, sağdan gələcəklər. Ukrayna Fransada aydın məsələdir. Fransa tam başqa səviyyədir. Fransaya qarşı məsələn şansımız sıfırdırsa, Ukraynaya qarşı şansımız var. Ən az oradan bir heç-heçə çıxartsaq, məncə əla nəticə olar. Bir heç-heçə alınsa super olar. Və Ukraynaya qarşı oyun öncəsi 2 zədəlimiz də var. Rahil Məmmədov zədələnib, heyətdən çıxarılıb və dünən də Renat Dadaşovun heyətdən çıxarılması bildirilmişdi. Bu daha iki futbolçu da milli komandamızın 23-lüyünə daxil edilməyibdi. Bu futbolçuların olmaması milli komandamıza bir çətinlik yaradacaqmı? Və xüsusilə də Renat Dadaşovun. Yəni Renat tam hazır deyil. Yəni Ayxan Abbasovun açıqlaması budur ki, Renat hazır olmadığı üçün onu kənarda saxlayıb iştirak əsasında daxil etməyəcək. Orada məsələn üçün Rahilin olmamağı problem yarada bilər. Nə mənada? Rahil əsas heyət üzvü deyil, amma bizim yəni müdafiəçilərimiz azdır. Yəni mərkəz müdafiəçilərimiz. Çünki sabah bu günlərdə oyunda məsələn ola bilər kimsə zədələnə bilər. Oyunun gedişatına asılı olaraq kimsə zəif oynaya bilər. Əvəzləmədən meydana daxil olası ilk ağla gələn müdafiəçi Rahildir. O baxımdan Rahilin zədələnməsi heç yerinə düşmədi. Bəs Ayxan Abbasovlu milli komandamız necə bir təsir bağışladı? Həm Ukrayna ilə oyunu fikirləşsək və ötən bir neçə gün öncə də Fransaya qarşı oyuna nəzər salsaq, Ayxan Abbasovlu milli komanda necə təsir bağışladı? Biz Ukraynadan da zəifik futbolda, Fransanın da. Yəni bunu reallıq vardır. Sən bu reallığı qəbul etməlisən. Və bu iki komandaya qarşı necə oynamalısan, müdafiədə qapanmalısan ki, onlar çətinliklə gəlib sənə qol vura bilsinlər. Müdafiədə qapanarkən də eyni vaxtda əks hücumlara çıxıb qol vurmağa çalışmalısan. Biz yaxşı müdafiə olunuruq, amma əks hücum edib qol vəziyyəti yarada bilmirik, qol vura bilmirik. Problemimiz budur. İkincisi də ki, yəni Ayxan Abbasov onsuz da illərdir tanıyırıq. Harda işləyibsə o belə işləyib, yəni Sumqayıt olsun, indi illərdir Şamaxdadır. Qapanan müdafiə, arxada sistemli futbol, yəni tipik Ayxan Abbasov futbolda, yəni başqa bir şey də gözləmirdik. Yəni əslində gözlədiyimizi meydanda görürük. Sosial şəbəkədə də izləyicilərimizdən soruşduq ki, Ayxan Abbasovlu milli komanda barədə nə düşünürsünüz? Fikirləriniz nədir? Bəzi fikirləri səsləndirəcəm. Nə fikirləşir insanlar? Elmon Babayev adlı izləyicimiz yazıb ki, heç nə yox, Fransaya qarşı mübarizəni davam etdirsinlər, bu kifayətdir. Yavaş-yavaş o əzmkarlığı, o mübarizəni yenidən görmək ümidi ilə. Daha bir izləyicimiz qeyd edib ki, Əjdər Əliyarov adlı Ayxan Abbasov çox yaxşı məşqçidir. Fransa kimi komanda ilə 45 dəqiqə qolsuz oynamağı hər komanda bacarmaz. Norveç İsrailə 5 cavabsız top vurdu.
bir neçə maraqlı fikirlər də var. Həmin fikirləri də səsləndirmək istəyərdim. Mamedov soyadlı bir izləyicimiz isə yazır ki, Ayxan Abbasov Fernando Santos kimi oyun gününü gözləmir. Ayxan yeni oyunçular axtarır. Gələcəyə nikbin baxaq. Yaxşı olacaq inşallah, belə bir paylaşım edib. Və burada bu sual da məni maraqlandırdı. Niyə Fernando Santos sırf Ayxan Abbasovun elədiyini eləyə bilmədi bizim milli komandamızdan, yığma komandamızdan? Çünki Fernando Santos'a bu milli ancaq pul qazanmaq baxımından lazım idi. Yəni Fernando Santos'un heç nə vecinə deyildi. İslandiyaya biabır olmuşuq. Adamın heç vecinə deyil. Sual verirəm ki, ona İslandiyada, Reykjavikdə. Deyirəm ki, bəs Canım Santoş, başa düşdüyü Azərbaycan millisi uduzub. Axı Azərbaycan millisinin baş məşqçisi Fernando Santos yazır. Həm də bu məğlubiyyət sizin məğlubiyyətdir. Bəs öz-özə hörmətiniz yoxdur. Niyə getmirsiniz? Deyir ki, mənim müqaviləm var. Sən bu insanla nə danışa bilərsən? Bu insan işə yanaşması nə olacaq ki? O muzlu əskərdir. Elə bir ona biri var ki, öz ölkənin şərəfi üçün oynayasan, mübarizə aparsan. Bir də var ki, başqa bir məsəl üçün milliləşdirilmiş futbolçu olsun. Milliləşdirilmiş futbolçudan çox da nəsə gözləmək biraz absurd məsələdir. Həmçinin də əcnəbi baş məşqçidən. Bizim elə istədiyimiz bu idi da. Biz zəif idi, düzdür. Dünya çempionatının final mərhələsinə gedəsi deyilik. Yaxın illərdə bu real görünmür. Niyə gedib xarici əcnəbi məşqçi gətirirdiniz? Elə qoyardınız Ayxanı, əlini, vəlini işləsinlər də, necə ki işləyirdi. Qeyd elədin, yəni dünya çempionatının final mərhələsinə gedən deyilik, amma sosial şəbəkələrdə bir çox insanlar ümid eləyirlər ki, milli komandamız hətta 2 qələbə qazanacaq ardıcıl olaraq və ən azından play-off mübarizəsinə çıxa biləcək, qrupdan bu mübarizə aparmaq üçün çıxa biləcək. Azərkeşlər ümidlidir və qarşıdan bizi həm Ukraynaya qarşı oyun gözləyir və daha sonra Fransa və İslandiyaya qarşı Bakıda qarşılaşmalar da keçiriləcək. Əgər həqiqətən də Azərbaycan milli komandası o 2 oyunda qalib gəlsə, Ukrayna və İslandiyanın məğlubiyyətə uğratsa və ümid eləsək ki, Fransada bu rəqibləri məğlub eləyəcək, o zaman həqiqətən də qrupdan çıxmaq şansımız var. Real ola bilər səncə? 2 oyuna 2 qələbə qazansınlar, Ukrayna məğlub etsinlər, sonra da İslandiyanı milliyin bütün futbolçularına ən bahalı restoran aparıb qonaqlıq verirəm. Ciddi deyirəm, 1 aylıq maaşımı qoyuram, hamısını aparıb qonaqlıq verirəm. İnanmıram yəni, real deyil. Azərbaycan milli komandası 2 oyunda qələbə qazansa, o zaman futbolçulara qonaqlıq verəcək. Ən bahalı restoran aparıram. Ukrayna ilə oynayırıq bu gün, sonra da İslandiyanı oynayırıq. 2 oyun utsaq, qrupda ikinci olmaq şansımız var. Deyirəm ki, 2 oyun utsunlar, ən bahalı restoran aparıb qonaqlıq verirəm bütün komandaya. Məncə 1 aylıq maaşım geçir. futbolçular 2 oyun utsalar, onlar özləri Ceyhun istənilən bahalı restorana apara bilərlər. Yəni onlara o qədər premium verəcəklər ki, apara bilərlər. Amma Ceyhun da bilir də nəyə stavka edir, belə deyək də. Məncə real deyil yəni, olası iş deyil. Bugün heç hardasa oxşaya bilər Ukrayna ilə, amma İslandiya ilə burada qələbə gözləniləndir və yəqin ki olacaq. İndi komandada yenilənmə işləri gedir. Yəqin ki olacaq. Sağlam Radio 93 FM-də Aksaid qaldığı yerdən davam edir. Bu fasilədən istifadə eləyərək Ceyhunla getdik. Digər bir TM1 radioda olan verilişə qonaq getdik və həmin videonu sosial şəbəkə hesabımızda da bugün paylaşacağıq. Və Azərbaycan milli komandası barədə danışdıq. Bir də o 21 yaşadayım milli komandamızın oyunu da bizim üçün maraqlı idi. Çünki yeni bir baş məşqçi təyinatı gerçəkləşmişdir. Rəşad Eybov və Fərid Namazov köməkçi məşqçi vəzifəsini yerinə yetirir. O 21 yığma komandamızı və Praqada Çexiya ilə üzə gəldi. Və komandamız təəssüf ki 0-5 hesabı ilə məğlub oldu. Həmin qarşılaşmada məğlubiyyətə yəni nə səbəb oldu? Belə desək ki, futbolçuların praktikası yoxdur, düz çıxmır. Yəni demək olar ki, əksəriyyəti öz klublarında oynayırlar və misli Premyer Liqası klublarında oynayırlar. Oynamayanlar da deyək ki, Şamaxının futbolçulardır. Onlar da məsəl üçün Ayxan Abbasovun rəhbərliyi altında məşq edirlər. Bir yaxşı hazırlıq keçirirlər. Biz qapıçımız Səlim, yəni misli Premyer Liqası təcrübəsi yoxdur da. Bəli, Səlimin qalanların hamısı, yəni hansısa formada Premyer Liqada oynayırlar bəziləri də, əksəriyyəti oynayırlar. Ağır məğlubiyyət oldu. Açığı, yəni belə olmamalıdır da. Yəni 5-0, məsələn, deyək ki, Fransa deyil, İngiltərə deyildi, yəni Çexiyada. Çexiyanın da futbolu bizdən üstündür, amma 5-0 məğlub olacaq dərəcədə olmamalıdır. Belə bir fərq. O baxımdan ağır məğlubiyyət oldu. Baxırsan belə bilmirsən kimi günahlandırırsan. Baxırsan ki, futbolçular oynayan futbolçulardır məsəl üçün. Kimi olsa elə
demək olar ki, heyəti təxmini yuxarı aşağı bu cür qurardı. Yəni oynayan futbolçular çağırıb, bilməm, yəni ağır məğlubiyyətdir. Yəni adam yorulursan artıq məğlub olmaqda. Əsas milli də məğlub olur, 21 məğlub olur, hamısı məğlub olur. 19, 18, 17. Həqiqətən insan artıq yorulur, bezir. Bu da elə bir belə bir söz var, deyir, coğrafiya taleyidir. Elə bir futbol da bizim üçün məğlubiyyət elə bir taleyidir. Çünki Azərbaycan futbolunun elə bir məğlubiyyətə düçardır, məhkumdur. Adamı bu gedişat çox pis təsir edirdi. Məsələn, Farer adaları dünən Çexiyanı utdular da. Bundan da qabaq Çernogoriya udmuşlar. Ha. Necə olur? Farer adaları da balaca bir adadır. Yəni okeanın ortasında əhalisi o deyil, nə bilim, futbol Farer adaları 30 il bundan qabaq gələn yerdən Farerə 6, 7, 8 vururdu. Necə oldu? Bu Farer adalarında belə futbol inkişaf elədi, İslandiyada inkişaf elədi, bu Azərbaycanda inkişaf eləmir. Bu adamı yandıran budur. Azərbaycan milli komandası Şotlandiya ilə üz-üzə gələcək 21 yaşlarımız sabah Bakıda keçiriləcək bu qarşılaşma və Şotlandiya ilə bəs oyunda nə nəticə qeydə alına bilər? Çünki Şotlandiya daha öncə 12-0 hesabı ilə Cəbəlül Tariqin 21 yaşlarına məğlubiyyətə uğradı. Cəbəlül Tariq ümumiyyətlə danışmaq olan futbol çox aşağı səviyyədə, yəni bərbad da olar. Yəni bizdən də aşağı səviyyədədir, belə deyək. Şotlandiyada sürətli futbol oynayacaqlar. Tipik, yəni Britaniya komandasıdır. Cinahlardan gələcəklər, hündürboy futbolçular var. Asmalar olacaq, künc zərbələr təhlükəli olacaq. İşte Şotlandiyaya qarşı belə qapanacağıq yəqin ki. Hamıya qarşı ancaq qapanırıq da. Belə otururuq qapımızın ağzında, müdafiə olunaq, iri hesabına uduzmayaq. Heç nə. 21-lərimizdən ancaq onu gözləyirəm ki, çıxıb uçsunlar da. Yəni Bakıda oynayırıq da. Azərbaycanda oynayırıq, o da öz evimizdə oynayırıq. Hər halda İngiltərə deyil, Fransa deyil. İtaliya deyil, Şotlandiyadır. Yəni çıxaq udaqda, niyə udmayaq? Avropa kuboklarda artıq Türkiyə klublarına azarkeşlik eləmək, dəstəkləmək, Türkiyə klublarının oyunlarını izləmək ənənəmiz biraz azalıb. Deyərdim ki, bu Qarabağın sayəsindədir ki, Çempionlar Liqasında Qalatasaray və Qarabağ eyni saatda oynasa, hər kəs Qarabağın oyununa baxacaq. Qarabağı dəstəkləyəcək. Qarabağın Avrokuboklar həftəsində heç Türkiyə klubları yada belə düşmür. Amma milli komandalarda hələ də Türkiyə milli komandası özündən söz etdirir və uğurlarına da sevinməyə davam eləyirik. Türkiyə milli komandası bir neçə gün öncə Bulqaristan yığma komandası ilə üz-üzə gəldi və həmin qarşılaşmada 1-6 hesablı qələbə qazandı səfərdə. Oyuna baxdım, yəni tam baxdım da, həqiqətən Türkiyə çox əla oynadı, üstün oynadı. Və həmin qarşılaşmada Kenan Yıldız fərqləndi, 2 qola imza atdı, Arda Gülər fərqləndi və bir sıra İrfancan Kaffeci və sair fərqləndi. Bir avtoqol da qeydə alındı. Bu qarşılaşmada yenə də Azərbaycan milli komandasının müdafiəsi varsa, biz çox istəyərdik ki, Azərbaycan milli komandasının bir Türkiyələr kimi bir hücumçuları da olsun. Biri Juventus'da oynayır, biri Real Madrid'də oynayır. Yəni ulduz futbolçular var Türklərin və elə bir nəsildir ki, bu nəsil qarşıdakı illərdə Dünya Avropa çempionatında məsələn medal qazana bilər, 3-cü ola bilər. Final çempionluq biraz real görünmür, amma yaxşı cavan nəsil var, yaradıcı futbolçular var. Yəni Arda Gülər heç nədən birinci qolu elədi, yəni bir hərəkətlə müdafiəçini keçdi. Kenan Yıldız çox deyirdilər ki, məsələn Kenan Yıldız klubda başqa cür oynayır, millidə başqa cür oynayır. Parıldadı, həqiqətən ulduzu parıldadı bu oyunda. Yaxşı komandadır türklər, amma bir şey də var ki, Bolqarıstan futbolda bu dəqiqə tənəzzül dövrünü yaşayır da. Yəni baxırsan ki, belə bir normal futbolçu yoxdur Bolqarların. Yəni çox zəifdir Bolqarlar. Onu da nəzərə almaq lazımdır. Arda Gülər barədə bu məqama da toxunmaq istəyərdim. Daha öncə deyilirdi ki, klubunda Carlo Ancelotti ona çox şans verilmir deyə ona görə yüksək səviyyəli futbolçu deyil. İndi Xabi Alonso ona demək olar ki, hər oyunda, hətta əsas heyətdə şans verir. Komandanın əsas aparıcı futbolçularından birinə çevrilib. Gələcəkdə Arda Gülərin daha da ulduzunun parlamasını görə biləcək. Yəni Real Madridin ulduzlar heyətinin bir parçası ola biləcək. Ola bilər. Məsələn İndiki Arda Gülər 2 il əvvəlki Arda Gülər deyə. Bax deyirik biz Ancelotti az oynadırdı, Xabi Alonso gəldi, oynadır. Arda axı artıq İspan futboluna, Real Madridə o tempa uyğunlaşıb axı. O Fənərbağçadan gedən Arda deyil. Ola bilsin ki, Arda Real Madrid transfer olanda baş məşqçi Xabi Alonso da olsaydı, o da oynatmayacaqdı onu. Yəni əsas heyətdə oynatmayacaqdı. Orada sən o tempo uyğunlaşmalısan, məşqlər başqa cürdür. Orada sən fiziki göstəricilərini yaxşılaşdırmalısan, bədən quruluşunu, əzələ quruluşu əlavə etməlisən. Yəni Ardan 2 il əvvəlki Ardaya baxaq, Fənərdən Reala transfer olundakı Ardaya.
Adi elə şəkillər var. 2 dənə belə şəkil qoy bax. O Arda Güler hara, indiki Arda Güler hara. Əzələ quruluşu tamam başqadır. Yəni xüsusi məşq proqramları eləyir. Artıq o Avropa futboluna tam uyğunlaşan bir ulduz futbolçudur Arda Güler. Coğrafiyada bizə yaxın olan milli komandalarla bağlı bir məsələni də danışaq. Daha sonra musiqi və reklam fasiləmiz olacaq. Türkiyə milli komandası və Gürcüstan yığması sabah üz-üzə gələcəklər. Bu qarşılaşmada nə gözləmək olar? Daha öncə Türkiyə yığma komandası məğlub edib Gürcüləri. Gürcüstandakı oyun çox ağır keçmişdi. Hə, yəni çox 3-2 qurtarmışdı səhv etmirəmsə və çox ağır bir oyun olmuşdu. Bu Türkiyə indi yüksəlişdədir, eyfariyadadır. Yəni Türkiyə udmalıdır oyunu. Udmalıdır, amma Gürcüstan da məsələn Bolqarıstandan qat-qat yaxşı komandadır. Yəni Gürcüstan futbolçuları da bu dəqiqə performansları oyundan oyuna artır. İldən ilə yaxşı klublara transfer olurlar. Xriça Kvaratskhelia yəni fantastik futbolçudur, dəhşət oyunçudur. Yəni mən desən ki, ən sevdiyin məsələn solcuna wingeri dünyada bu dəqiqə kimdir? Hə, Vinicius Junior, sonra ağla gələn yəni 2-3 addan biri Xriça Kvaratskhelia. Yəni mənə görə tam başqa bir oyunçudur. Ona baxanda futboldan zövq alıram. Mikautadze formdadır, Josh Mikautadze. Başqa futbolçuları hamısı yaxşıdır. O baxımdan yəni Türkiyənin işi çətin olacaq. Yəni belə 6-1 zat 5 fərqli qələbə qazanmaq, yəni olası iş deyil də. Yəni Türkiyə ilə bir topla qələbə qazansa, tək ki qələbə qazansın. Artıq bu uğur olar Türkiyə üçün. Odur ki, bugün Azərbaycan milli komandasının Ukrayna ilə saat 22:45-də oyununa baxacaq. Sabah isə bizi daha bir maraqlı qarşılaşma Türkiyə-Gürcüstan oyunu gözləyir. Azərbaycan milli komandasına bugünkü qarşılaşmada uğurlar arzulayırıq və reklam və musiqi fasiləmiz olacaq. Daha sonra efirə qayıdacağıq. Qaldığımız yerdən davam edəcəyik. Dalğanı dəyişməyin. Ceyhun, sosial şəbəkələrdə biraz gəzirdim və qabağıma bir foto çıxdı. Çox sevindim buna. Qarabağ Futbol Klubunun futbolçuları Abdullah Zubir, Aleksey Kaşov, Bedavi Hüseynov və Marko Yankoviç bir azarkeşi ziyarət ediblər, Qarabağ azarkeşini, və bu azarkeş məhz Bakıda, Kopenhagendə oyunda Qarabağın qoluna sevinən azarkeşdir ki, goldan sonra sevinmişdi, ya hoppanmışdı yerindən və ayağından zədə almışdı, dizindən zədə almışdı. Diz qapağı qopmuşdu, səhv eləmirəmsə, və gediblər azarkeşi ziyarət ediblər. Çox sevindim və bu yerdə yenə sosial şəbəkələrlə bağlı bir şey yadıma düşdü ki, həmin dönəmdə həmin azarkeşlə bağlı xəbərlər yayılanda şəhərlərdə daha çox insanlar şəfa diləməkdənsə azarkeşin niyə elə sevindiyini, niyə hisslərini o formada ifadə elədiyinə ilişirdilər ki, belə də sevinmək olmaz. Yəni insanın sevinməyinə də mi qarışmaq lazımdır? Biz özümüz sevinə bilmirik, başqasına sevinməni istəmirik. Çox təəssüf ki, təbii ki, bu hamıya aid deyil, amma əksəriyyətimiz belə, yəni belə insanlar, mən bilmirəm. Həyatda yaxşı insan olmaq lazımdır. Başqasını da sevinməyinə sevinə bilərsən. Amma biz deyirik ki, yox, məsələn, mən beləyəm, mən qanım qaradır, qoy hamının qanı qara olsun. Mən xəstəyəm, qoy başqası da xəstə olsun. Çox yaxşı hal deyil. Razılaşıram bu fikirlərlə və ümid edirəm ki, Azərbaycan milli komandası bizi bugünkü qarşılaşmada sevindirər. İnşallah ümid edilir, uğurlar bütün uşaqlara çıxıb meydanda döyüşsünlər. Bir də imkan varsa da qol da bıraq, yəni hücum da eləsinlər də, ancaq müdafiə olmaqla iş bitir. Odur ki, bugünkü görüşdə 22:45-də həm görüşə baxmağı unutmayın, eyni zamanda milli komandamıza da uğurlar arzulayıram. Təşəkkürlər Ceyhun, bugün gəldiyin üçün. Bir uzun müddətdən sonra birinci gün gəldin, bizimlə oldun. Bir saat ərzində Ofsaydı dinlədi. Sabah saat 3-də Ofsayda düşməyi unutmayın, özünüzdən müğayət olun.